Ağcabədir rayonunda Xocalı soyqırımının 22-ci il dönümünə həsr olunan Xocalı Bizik filminin təqdimat mərasimi keçirilib. Film gənclər üçün təhsil mərkəzi Qarabağ Regional Ofisinin təşəbbüsü və Xocalı soyqırımını tanıtma İctimai Birliyinin Qarabağ Regional Şöbəsinin təşkilatçılığı ilə çəkilib. Filmdə faciənin şahidi olan yeniyetmə, gənc və yaşlı nəsil nümayəndələrinin yaşadıqları həyat dramı əksini tapıb. Filmin nümayişindən sonra müzakirələr keçirilib. İctimaiyyət nümayəndələrinin film barədə rəy və təklifləri dinlənilib. Qeyd edək ki, filmin ingilis dilinə tərcümə olunaraq yayımlanması da planlaşdırılıb.